Herkese salam, mən Xədicə, kanal videoma xoş gəlmişsiniz. Yepyeni bir videoyla yenə qarşınızdayım. Bugün bayram vlogu çəkirik. Bugün Qurban bayramıdır. Bayramınızı təbrik edirəm. Siz bu videonu görəndə artıq Qurban bayramından bir həftə zat keçmiş olacaq. Amma eyb yox, mən yenə bayramınızı təbrik edirəm. Bugün yanımda yenə Nuray var. Nuray artıq bizim ailəyə transferdir. Ona görə hər həftə sonu bizləndir. Əslində bugün həftə sonu da deyil, nəysə, amma hər bayram, hər həftə sonu bizləndir. Elə bilirəm bu həftə sonu deyil bugün. Salam dostlar. Kanal və videomuza xoş gəlmisiniz. Like edib yorum atmağı unutmayın. Həmişə istəyirdim belə olsun. Yaxınlaşırdım, yaxınlaşdırmaq istədim, belə oldu. Like edib yorum atmağı unutmayın. Unutmayın. Bugün birlikdəyik. Mənim əslində bugün video paylaşma günüm idi. Hər üçüncü gün video paylaşıram, son 2 həftədir. Bugün də paylaşacaqdım. Amma bugün özümə qeyri-iş günü elan elədim. Çünki bayramdır. Bayramdan görə sabah yükləyəcəm. Həm də ki siz də rahat bayramınızı qeyd edin ki, sabah rahatlıqla baxasınız, izləyəsiniz, like atasınız, yorum atasınız. Bəli. Son videonu özdə ondan əvvəlkindən daha çox bəyənmişdiniz. Vloqlarımı ümumiyyətlə çox bəyənirsiniz. Son videonu da bəyəndiyinizi gördüm. Düzdür, o qədər də yaxşı bəyənmirsiniz. Qəşəng yorumlar da gəlmişdi. Like'larınız da qəşəng idi, bəyəndim. Amma daha çox olsun yəni. Mən videonu çəkirəm, həvəslənirəm. Ona görə gözləyirəm. 2000 nəfərdən 30 nəfər like edir. Dostlar, belə olmaz. Yeter. Nəysə, hələ ki bu qədər. Gedək səhər yeməyinə gəlmişik. Yeməyimizi yeyəndə görüşərik. Axır ki, dünən etibarilə universitetim bitdi, 1 ili bitirdi, artıq 2-ci kursam mən. Əslində imtahanlarım var, amma nəsə mən 2-ci kursam yəni. Allahım çox şükürlər olsun ki, bitdi artıq. Yəni çox tez keçdi. Hətta dünən universitetə ilk girəndə yadıma düşdü ki, ilk həvəslə gəlişimiz falan ya da ki, keçərmisən bu vaxtlar imtahana hazırlaşırdım, imtahan cavabını falan gözləyirdim. Yaxşı ki, tez qurtardı, amma necə keçdi bilmirəm. İkinci semestr vapşə tez keçdi də. Belə gözümü açdım, baxdım, ikinci semestr bitdi. İmtahan vloqları gələcəksə çoxlu. Bütün iyun boyunca imtahanım var çünki. Mayın 26 semestr qurtarır. Və yəni tətilə çıxmalıyıq da. İyun, iyul, avqust həmişə 3 ay istirahət eləməliyik. İyunun 30-una qədər imtahanım var mənim. 30-da imtahanım var. İyul, avqust, sentyabrın təzən universitet. Vaxt o qədər tez keçir. Bayram mübarək sayt. Bayram mübarək. Sən də bayram mübarək. Sağ ol canım, sən də bayram. Üçü doldu. Siz çıxamarışlardan şuradan yoxlayacaq. Yaxşı işləmədim, bəyənmədim. İçində partlayan şəkərlər var. Çox da yaxşı işləməyib. Bunun içində bu nə deyil çəkil. Tatlı idi, amma Çatdıydı. Yəni hamı alıb yoxlaya bilər, amma bir də almayacaqsınız. mən də bir də almadım. Mən çəkirəm. Mən də o qədər şirin xoşlayıram. Bizim polislər ondan işlədir. Ən şirin xoşlamayan Bakılı qızdan Yaxşı, ən şirin sevməyən. Bayaq səhər yeməyindən sonra bir-iki mağazaya girdik və mən də mamaya bayram münasibəti ilə bir neçə şey aldırmışam. İndi sizə onları göstərəcəm. İlk öncə bu qaş gelini göstərmək istəyirəm. Mənim qaş gelim Pussy idi normalda. Mən onu səhv eləmirəmsə, sizin hansısa videoda göstərmişdim. Amma o çox bahadır. Yəni 20 manat falandı. Bunu 9 manat almışam. Endirimdə idi, göstərmiş şəkildə və bunu çox tərifləyirdilər. Bu da çox böyük deyil bu şəkildədir. Amma yəni 9 manata nə qədər verim ala bilirsək artıq. Sonra şunun belə bir karandaşını almışam. Şunun karandaşı Nurayda var idi və çox bəyənirdim. Amma onunki biraz daha tünd qəhvəyi. Mən biraz belə açıq rəngli. İndi bunu yoxlayacağıq bir yerdən. Rəngini çox bəyəndim. Dəhşət bəyəndim. Qorxurdum ki, rəngimi bəyənmərəm, çünki keçən dəfə Vivian sabah aldım və heç bəyənmədim. Qalıcılığı falan çox qəşəngdir, amma rəngi mənə görə çox açıq idi. Ona görə bunu da alanda qorxurdum biraz, amma çox qəşəngdir. Və son olaraq nə aldığımı göstərəcəm indi sizə. Bu şəkildə Anyonun üst təmizləyən balzamını almışam. Bunu o qədər uzun müddətli istəyirdim. Gördüm endirmə düşüb mamaya aldırdım. Çox qəşəngdir. Belə bir şeydir. Bütün cilt tiplərinə də uyğundur. Nəysə, aldıqlarım bu qədər. Daha doğrusu mamam mənə bayram hədiyyəsi üçün aldıqları. Təşəkkür. Bayramınız mübarək. Gələn həftə yükləyəcəm mi? Bayramımız yenə də mübarək. Biz yenə eyni marketdəyik. Keçən və yenə nudul axtardıq. Bunlarla yana götürmüşük. Ən zərərli nə varsa biz seçirik onlardan. Mən belə çəkmə, görsən gözlərim də şişir. Hər dəfə belə deyir. Nə olar, şeydən vaxtda keçən özlərinin səssiz qalmışdılar eləsə. Biz? De. Səncə mən badam sütünü sevərək içirəm, çox pisdir alır. Yaxşı, ən sağlıqlı bəslənəm mənə. Buradan nudul yeyirəm, oradan badam sütü içirəm. Sabahınız xeyir. Baxmayaraq ki, saat 3-ə işləyib, biz hələ səhər yeməyimizi indi yeyəcəyik. İndi sizinlə bir yerdə qəşəng bir səhər yeməyi hazırlayacağıq. Ondan sonra nə edəcək, mən də bilmirəm. Bu arada yeni aldığım qaş şeyini də istifadə elədim, qaş gelini. Biraz çoxdur, necə çoxdur. Qaşı belə tam yapışdırıram. Mən o şəkildə qaş gellərini istifadə edə bilmirəm, amma inanıram ki, dilini çözəcəm. Omlet eləyəcəyik Nurayın özümüzə. Rolkamın içəri saldım, yardım. Ən sevdiyim görüntülərdən biri də əslində. Amma həm də ən sevmədiyim şeydir. Çünki mən
O çolku bir damcı üzə düşəndə heç sevmirəm. Biz yatanda saat neçə idi bilmirəm. Amma çox gec yatdıq. Nuray saat neçə olardı? 4-ün yarısı falan yatmışmışıq. Adını unutdum. Neyi? Suyun olmadığını. Gəl silip izat ver, əlim yumurtadır. Bəyəndin Nuray? Hə, bəyəndim. Hər kəsə yepyeni bir gündən salam. Dünən sizə biraz video çəkmişdim. Səhər yeməyi falan hazırladıq. Zaten bizim səhər yeməyimiz saat 2-3 arası olduğu üçün ondan sonra da qonaqlarımız gəldi. Ona görə istədiyən çox video çəkə bilmədik. Axşam demişək kimi kartımızı oynadıq, çayımızı içdik, ondan sonra yatmışıq. Və bugün axşamüstü sizə videonu başlada bilirəm. Bugün çimdim, qəşəng sizin üçün bəzəndim, saçımı falan düzəltdim və indi Ambran Mola gedəcəm. Hava bu arada bayağı dəyişdi, yəni yağış yağır. Əslində bir tərəfdən mən bu havanı çox sevirəm. Amma bir tərəfdən də əgər sırf istirahətə gəlmişsə, bu hava biraz keyfinizi poza bilər kimi bir havadır. Yenə də mən yağışlı havaya bayılıram, yəni. Ən son dolu yağmış deyə belə dəhşətli şəkildə göydən buz falan yağdığı gün gördüm ki, hava dəyişib. Mən də özümə zaten kofe düzəldəcəydim. Buzlu kofe aşığı bir insanam mən. Dedim ki, yox, hava pisləşmişkən qoy gedim mən isti kofe içim. Çatdırmadım. 10 dəqiqəyə qurtardı yəni. Ondan sonra tezdən soyuq kofe içməli oldum. Əslində bəzən isti hava istəyirəm, bəzən soyuq falan, amma yayda da bəzən bu havaları bəyənirəm mən. Hələ ki bu qədər mamangil gözləyirəm, geyinmişəm, hazıram. Sizə indi kombinimi göstərəcəm, havanı göstərim. Sonra bir iki TikTok falan çəkim, gedək. Bura gələndə geyindiklərim deyil. Bu şəkildə də krasovkam var. Havanı da sizə göstərim. Bayağı yəni küləkli, sərin bir havadır. Saçımı çox bəyəndim, çox qəşəng oldu. Tamam. Orada nəsə gördüm. Nəsə gördüm mən orada. Vallahi gördüm. Heç nə yoxdur. Nə klubda nə görmüş ola bilərsən? Vallahi klubun içində çox sevdiyim bir şey var. Çox olmaz sənə. Niyə? Olmaz. Mənə olar, sənə olmaz. Sən o 8 yaşın olmayıb elə. Amburanda. Bravoya gəldik. Salam. Salam. Mamam mənim videolarımda düşməyi sevmiş. Ona görə onu çox az görürsünüz. Xalanı çəkir. Xalam daha çoxdur, çünki xalam sevir videoları. Xalam mənim kanalımı da sevir, video şəkil çəkdirməyi də sevir. Bir dənə söz soruşa bilərəm, mən bilmirəm. Bunu hər gün işlətmiyorlar. Çünki bəzən deyirlər ki, dişin üstündə nəsə var. Elmi cəhətdən başlamayacağım indi onu sizə. Ona zərər verir. Hər yer o qədər pis gündədir ki, ayağımın arxasında bütün sudur. Bu havada çölə çıxmaq ağılsızlıqdır, amma biz eləmişik də, yəni. Mən YouTube'a, TikTok'a, Instagram'a falan çəkilən alış-veriş videolarını dəhşət çox sevirəm. Belə prodüksiyonla çəkirlər, çox ən sevdiyim şeylərdən biridir onları izləmək. Bir də şeylər var, kuxnanı şeyləyirlər, yerləşdirirlər. Xaldilikdə hərəsinin öz qabı falan var, hər şey mükəmməldir. O videolar ən sevdiklərimdir. Hamısına axıra kimi baxıram da, yəni düşünün ki. Yana baxın. Nuray var burada da. Salam dostlar, mən. Ay, niyə buna? Ayağımın sudur. Nədən böyle oldu ki? Mən vəbşi nənə şeyi giymişəm, jaketi giymişəm. Favorilərdən bugün. Bundan da istifadə eləmişik. Amma heç bəyənmirəm. Yəni o dadı keçmir də, yəni. Bir də mən nəyinsə sırf şokolatlısını xoşduram. Ay çörəyi var orada. Ay çörəyi, süt, bananlı süt, bananlı var. Gələcək şeylər, şokolad da yəni. Ən sevdiyim firmanın ən sevdiyim badam sütü. Bugündən diyetdə olduğum üçün bunu götürdüm özümə. Bu sizə digərlərindən daha çox kalorili deyə bilirsən. Nuray dünən axşam bir dənə diyet videosuna baxıb oradan çıxardıb bunu da. O da şübhəli də, yəni. Çıxartmıram. Kaloriyaya görə hesablamıram ki, mənə şəkər olmaz. Görünə qəşəngdir. Bunlar da pis deyil, amma ən gözəli buydu. Yəni qəşəng durum, buradan kapak resmi götürəcəm. Bəsdir. Üzüm incəlib bu arada. Bunu yazın, mütləq yazırsınız. Çünki yazmalısınız yəni. Aynen. Ay da kukuruz heç sevmirəm də, yəni. O qədər sevmirəm ki. Mən heç nə götürmədim, ancaq dietik şeylərlə bəslənirəm mən. Bunu ən son nə vaxt yediyimi unutmuşam. Yəni 6 manat idi, yemirdim. 8.50-yə qaldırırız, yəqin bir ömür yeməyəcəm də, yəni bir də. Heç olmasa yox, mən işləyəndə yeyəcəyimə dair bir ümidim var idi da. O şəkildədir ki, indi. Mən işləyənə kimi bir 15 manat dolar o. Ondan sonra yəqin bir ömür yemərəm. Kamera niyə dönmür ki uşaqlar? Uşaqlar çıxdıq bizdən, gedirik Sibrizdəki bağa. Bu Bilgəhdəki bağımız idi. Burada çox şey çəkmədik, çünki rayon evinə oxşuyur. Biz xoşlamırıq rayon evi. O görə gedirik biraz modern evə. Orada daha çox əylənirik. Burada biraz yaşlı bir burada. Əyləncəli yerə gedirik. Sağ olun, gələn görüşlərədək. Salam dostlar, 1 saatlik yolu tapılanlar qılınamaz. Qançıq yollarda, Bilgəh yollarında. İnşallah yol tapsalar gedirik çatdan. Mən burada vlog çəkirəm. Bunlar da özləri üçün yol gedirlər.
yaxşı kamera deyə mən də özümə alaram. Arada bir İstanbuldan vloqlar çəkib atarım, darıxarlar çünki mənim üçün. Hələ də yollardayıq, hələ də bu yolu buradan çıxa bilməmişik. Ay, mən burada danışmırammış. Hələ də yollardayıq, buradan çıxa bilməmişik. Zəng gəlir indidən, sırf onun birazdan danışaq. Nə gözləyin? Hə, uşaqlar yarım qaldıq çünki zəng gəlirdi. Yox, danışmaq istəmirəm. Biz indi yol gedirik, mənə də zəng gəldi. Bilirsiniz də iş adamıyam, mən tez-tez zənglər gəlir. Aynen. Qoyduqlarım haqqında, yəni bir qəpik mahnıları deyil bu arada. Yox, mən düşmək istəmirəm. Qalmışıq yollarda. Labirintdə elə bil. Gedib bir dənə Sibrizə çıxa bilmədik. Ne kadar boş yapabilirsiniz ki? Boş. Bomboş laflar. Hiçbir işe yaramayan cümleler silsilesi. Oy. Çalxalayırlar özdə adamı. Arkada yəni heç bəyənmədim. Söyləyin bitsin ya da bilsin. Nə Xədicə xanımın özüdür. Ne oluyor lan? O qədər qorxunc görünür ki, qorxu kinosundaymışıq kimi. Bayaqdan özümü çəkirəm. Nə var, elə qoymazsanız bayaqdan özümü çəkirəm arkada. Hava bilirsiniz nədir? Dəhşət. Ay pisim. Ay pisim. Salamlar. Başladıq yəni. Nura el eləmə sənin elədiyim editlərdən daha çoxunu eləyim. Yo. Saatımız 3'ə qalıb 15 dəqiqə, 16 dəqiqə. Dərs oxuyacağam. Bu dərs fikri hardan əsdi bilmirəm. Mən normalda ilk imtahanım ayın 4-də, o da xidiyyatdır, zaten ona hazırlaşmırıq. Yəni sadəcə biraz hazırlaşırıq. Və mən indi ona hazırlaşacağam. Ayın 8-i yazılı imtahanım var və giriş balım çox aşağıdır. Əslində ona hazırlaşacaqdım. Ayın 1-dən başlayaraq, amma mən onu sabahdan başlama qərarı aldım. Əslində bu gündən başlayacaqdım. Heç planşetimin ruçkası yoxdur və mənim də yanımda ruçka yoxdur deyə heç dərs oxuya bilməyəcəm. Bəhanədən yəni. Nəysə, ona görə xidiyyat oxuyacağıq. Sonra kitabımı oxumaq istəyirəm. Bunu da buradan tapmışam, dəftər tapdım bir dənə. Ay, sabah Çin dilinə qoşulub. Yox, birinci gün. Evrəm sabah birinci gün deyə. Bu arada sizə demədim deyəsən, mən Çin dili imtahan nəticələrim çıxdı. 200-dən 194 toplamışam. %100 gözləyirdim ya da ən azından 198 falan gözləyirdim, amma okey deyəm bu da. Zaten hər 50%-dən çox yazsaz deyəsən keçirsiniz, yoxsa nə bilmirəm, amma %100 reading yazmışam, %94 listening yazmışam. 194-lə keçmişəm ikinci səviyyə, artıq ikinci səviyyədəyəm. Və bunun üçün kursumu dəyişmək qərarı aldım. Əslində çox kursluqda bir məsələ deyildi. Sadəcə özümə uyğun müəlliməni axtarıram desək daha düzgün olar. Belə yəni çox da Çin dilindən tapa biləcəyim kurs falan yoxdur. Əgər bildiyiniz yerlər varsa yazın zəhmət olmasa. Hələ ki bu qədər suyumu götürmüşəm, gəlmişəm, oturmuşam dərs oxumağa. Və sonunda evdəyik. Artıq bağ vloqumuz burada bitir. Bağdakı bir neçə günümü sizə göstərdim. Artıq şəhərə qayıtdıq. Və son olaraq Temu kargomu sizlərlə bir yerdə açmaq istəyirəm. Yolda açmadım. Sizlə bir yerdə açmaq üçün saxladım. O zaman gəlin görək Temudan nələr almışam. Skoçladıqları üçün açmağa çalışanda biraz hasara uğradı və nəsə düşüb buradan. Birinci bundan başlayaq. Artıq 2 həftə keçib deyə çox xatırlamıram nələr aldığımı. Bundan sonraki kargomu çox səbirsizliklə gözləyirəm. Çünki orada çox qəşəng şeylər var. Zaten bu aralar çoxlu vlog çəkəcəyim üçün böyük ehtimal o da hər hansı birinə denk gələr deyə düşünürəm. Bu şəkildə yaya uyğun qolbaqlar almışam. Mən ümumiyyətlə takı takmağı o qədər sevən bir insanam. Ən çox da qolbaq və sep taxmağı sevən bir insanam. Bunlar da bu şəkildə ikili qolbaqdır. Çox bəyəndim orada, qəşəng gəlib yəni. Davam eləyirik, kabra almışam özümə. Bu kabra əsl yay kabrasıdır. O qədər qəşəngdir ki, bu da qəşəng gəlib. Bu şəkildədir, üstü belə desenlidir, çox qəşəngdir, çox bəyəndim. İnşallah ki, üstü çox tez getməz, çünki biraz nakleyka kimidir. Burada belə paketli bir şeyimiz var. Görürsən bu nədir? Bundan sonraki kargoda kameram üçün də bəzi şeylər sifariş eləmişəm. Ona görə daha da səbirsizəm. Bu nədir? Bu da kameram içində. Kameram üçün işıq yoxlayaq bunda bir yerdə. Mən telefonla ümumiyyətlə nəsə çəkəndə işığa çox ehtiyacım olduğu üçün işıq almışdım özümə. Amma kamerama o işıq getmirdi və işığa çox ehtiyacım olur. Bəzən hətta bu işıq belə mənim xoşuma gəlmir. Ona görə ehtiyacım olan bu işıq idi. Ümid edirəm ki, maqnitlidir. Özdə istədiyimiz tərəfə şey eləyə bilirik. İnşallah ki, zaytkası vardır, yoxdur kimidir. Bir dəqiqə həyecanlandım. Sarı yanır və ikisi bir yerdə yanır. Bu ağdır, bu sarıdır. Bunlar çox gür deyil. Hələ ki bu tərəfdə qalsın. Mən də çox fərq elədi bu arada. Daha qaranlıqda təbii ki də daha çox fərq eləyəcək, amma çox qəşəng bəyəndim. Yaxşı ki almışam. Köynək sifariş etmişəm. Mən Temudan sadəcə pijamalarını sifariş eləyirdim. Ümumiyyətlə geyimlərə çox güvənib sifariş eləmirdim. Amma bu qəşəngdir. Nə qəşəng gəlib bu. Böyle bir köynəkdir. Biraz böyük görünür. İnşallah böyük olmaz. Bu
Bu şəkildə yenim gəldim. Birazca boldu. Belindən biraz yığdırsam daha qəşəng görünə bilər. Kamerada çox qəşəng görünmür. Bu arada ağ şalvarla falan kombinləsəm çox qəşəng olar. Bəyəndim. İlk dəfəyə görə qəşəng şey seçmişəm. İlk dəfə bir geyim sifariş eləyirdim. Nəysə videomuzu belə davam eləyək. Bu şeydir. Bu da kameramındır. Həm boynumuzdan asa bilmək üçündür. Həm də ki, bura belə əlinizi keçirdirsiniz. Bu çox qəşəngdir. Bunu videodan sonra düzəldəcəm. Bu şəkildə rozlu bir şey sifariş eləmişəm. Mamam mənim bütün videolarımda Azərbaycan dili müəllimi eləyir. Ən sinir olduğu şey mənim rusca, türkçə falan sözlər işlətməyimdir. İngiliscə işləsəm olar? Yox. O da olmazmış. İngiliscə. İngiliscə? Tamamını İngiliscə danışsan, tamamını Rusçada, tamamını Türkçə danışsan olar. Tamamını Türkçə. Tamam arkadaşlar. Bundan sonra olsa mən Tücbakda oxuyuram. Bundan sonra bu da qəşəngdir. Bu indi bildiyiniz kimi moddur. Şalvarların belinə bunu belə taxırsınız. Taxırsınız belə. Ay, mən bunu işlədərəm. Mənə də verərsən. Yaxşı, baxarıq. Ayda bu da çox. Ayda bu dəfə aldıqlarım çox qəşəngdir. Nə qəşəngdir. 2 dənə yığarsan keçir. Yox, ikisi deyil ki. Belə yığacam. Koftamla eyni rəngdir. Mən sən bundan almaq istəyirdim. Görsən yaxşı gəlməmişsən, almışam. Başqa şeyləri atarım, səbətimdə alarsan onları mənə. Ayda çox şirindir, çox qəşəngdir. Bu bilirsiniz nədir? Ayda çox sevindim. Nə qəşəng şeylər almışam. Bu açqı üçün qabdır. Eynəyim üçün qabdır bu. Bunun içinə qoyacağam, gəzdirəcəm özümdən. Çox qəşəng materialı var. Ay, bunun nə qəşəng materialı var. Qəşəngdir. Bunu da belə bağlayıb gəzəcəm. Ayda çox qəşəngdir, çox bəyəndim. Görün nə almışam. Bu belə idman eləyəcəm. Bu belə arxamızda tutursunuz, sonra qollarımızı dartırsınız. Mən artıq idman karyerama evdə davam eləyirəm, şübhəli o da. Ona görədir. Planşetim üçün Kabra mavi ağırlıqlı videodur bu biraz. İşığım deyirəm, sizi narahat eləmir, elədirsə deyin. Bu arada deyənlər də olur, səs məsələn çox gür gəlir falan deyənlər də olur. Əgər mikrofonun səsi sizi narahat edirsə, deyin evdə mikrofondan çəkməyim. Gözəldir, çox qəşəng gəlib. Belə bir kabradır. Mən artıq qapaqlı kabralar çox istifadə eləməkdən bezdiyim üçün bunu almışam. Yenə pijama. Mən evdə də pijama giydiyim üçün, yəni mənim ev paltarlarım yox, sadəcə pijamalarım var. Ona görə sadəcə pijama alıram özümə. Yenə mavi. Mavi rəngi sevirəm deyəsən mən. Nə gözəldir. Bu biraz böyük gəlib bu arada, onlarına var. Mən evdə böyük xoşlayıram da, oversize geyinməyim. Üçün açıq almışam mən. Xəbərim yoxdur ki aldıqlarımdan. Yəni ver onu. Nə mamamın aldığına baxın nə olar. Qəşəngdən. Əladır. Mən yaya hazıram dostlar, bu qədər. Bu mudur? Onu normal qoyur, arxasıdır. Bu nə qəşəngdir. Gözəl. Mən bilmirəm mənə yaraşacaq ya yox. Amma bilmirəm, almaq istəyirəm. Belədirsə əgər sonra. Bunu mən taxmağı öyrənəcəm inşallah. Mamamın da Temu kargosu araya girdi bu şəkildə. Mən götürərəm bunu, bəyəndim. Qırmızı qolbaq almışam. Qırmızı qolbaqları mən çox sevirəm. Qızılı ilə də çox yaraşır bu arada. Dəqiqə göstərəcəm indi. Çox qəşəng, çox bəyəndim. Və son olaraq sırğalarım var. Sırğam var qulağımda, göstərəməyəcəm. Belə ulduzlu, tam yay üçün olan sırğadır. Bu şəkildə çox qəşəngdir. Hansı linkini istəsiniz yazın, yorumlarda sizin üçün qoyaram. Bəzilərində, bəzi kargolarında məni çox hüsrana uğratan şeylər oldu. Amma bu dəfə çox sevindim, çox xoşbəxt oldum. Yəni bir vloqun daha sonuna gəldik. Bu vloqum deyirəm ki, sevə-sevə izləmisinizdir, bəyənmisinizdir. Çünki mən həm editləyərkən, artıq hamısını editləmişəm, bir dənə bu video qalıb. Həm editləyərkən, həm də çəkərkən çox əyləndim. Bu şəkildə videoların davamı gəlməsini istəyirsə, yorum yazın, like eləyin. Like'ların çox olması məni həvəsləndirir. Yorumlarınızı da çox sevirəm. Çox səmimi yorumlar, həvəsləndirici yorumlar gəlir. Neysə, bu qədər. Sağ olun.